hurmatli teletomoshabinlar biz toshkentda o'tayotgan nufuzli anjumandan reportajlarimizni berib boryapmiz albatta toshkentda bugun prezident shavkat mirziyoyev tashabbusi bilan islom tinchlik va ezgulik dini mavzuidagi xalqaro anjuman bo'lib o'tmoqda umuman olganda anjumanning ahamiyati juda ham yuqori dunyoning yigirmadan ortiq davlatidan yetmishdan ortiq shaxslar nufuzli shaxslar ishtirok etayotganligini inobatga olsak bu yanada oydinlashadi hozir yonimda ushbu anjumanning nufuzli mehmonlaridan biri shayxul islom kavkazorti musulmonlar diniy idorasi raisi alloha shukur pohshahzoda bilan suhbat qilyapmiz assalomu alaykum o'zbekistonga xush kelibsiz assalom umuman ushbu anjuman islom dini va ma'rifatini targ'ib qilishda keng yoyishda qanday bir o'rin tutadi bismillahi rohmanir rohim alhamdulillah robbill alamin vasalotu vassalomvai ala ala ajmain ana avval man istardimki bu imkoniyatdan istifoda qilib ozarbayjon xalqini salom duolarini dualarımızı bil özbək xalqına yetirir dilərdim və dualarımız həmişə ə, bu iki xalqın dostluğu üçün, qardaşlığı üçün çoxlu dualar qılmalıyıq inşallah. Çünki həqiqətən də bu Azərbaycan xalqı ilə Özbekistan xalqı arasında bolan dostluq həmişə bolan. Amma axırki beytlərdə ə işi dövlət rəhbərlərinin dövlət çoxket milil janab-oğllarının və İlham Əliyev janab-oğllarının qardaşlıq və dostluq münasibətləri bu ə, münasibətləri, bu qardaşlığı, bu dostluğu çox çox, çox qığır aparğan və yuxarı aparğan. Bunun üçün bir dua qılamız və biz bunun dua qılamız onun üçün ki, mən hələ şəvetlər birligində bu ateizm davrinda o'zbekiston e, islom nurini so'ndirishga qo'ymadi va mirara madrasasida besh yuz yillik mirara madrasasida man ham ular talabalardan bittasi sovetlar bili davrida bo'lganda man ham bu zaminlarga e, bu, e, bu, bu yerlarga u tutib elm uchun keldim ma'naviyat uchun keldim va Bu şəhərdə tapdım və burada taptım. mənim müəllimlərim, ustadlarım və mən bu yerdə elm aldım və Azərbaycanlı qaytdım və bu gün mən Ölvəxanı ölümün ikinci vətənim deyib biləm, mənəvi vətənim deyib biləm. Bunun üçün mən Ölvəxan xalqına minnətdaram. Bu gün əgər bir an nərsəyə erişən bolsam, bunda Ölvəxan xalqının o e, böyük hissəsi vardır. Və ben, mənim müəllimlərim, ustadlarımın böyük hissəsi vardı. Və onun üçün mən həmişə sevinirəm. Və həmişə şad yanaqlı bulamır. Özbəkistanda yaxşılıqları eşitəndə mən çox sevinirəm. Və bunun üçün mən hələ 50 il bundan əvvəldən bu yerə gəldiyim üçün Özbəkistandakı olan yüksəlişləri mən şahidi mənim dövlət rəhbərləri ilə təeş fərgamman. Hələ Allah tərəfindən nəsib qedilən bu min 72-ci ildə Buxarada, Samarqandda İmam Buxarın 1200 illik buqan dövründə o dövrdə iştirak edəndə o şeydə o ixtiş şə, şərəf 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 ov Özbekistanın birinchi kotibi edi u davrda hali <laughs> man talaba bo'lgan paytda o'shani ko'rganman alloh nasib qilgan so'ragi davrlarda e, nishonov so'ragi davrlarda karimov bilan man ko'rishganman chunki man barobar ular bilan barobar ko'rishganim e, bo'lgan va ularni taniyanman va ammo oxirgi paytlarda bo'lgan bu yenilik, və bu hər tərəfli Özbəkistanın bütün dünyada tanınmaz tanışlığı və məni çox sevindirədi. Bu Şövqət Mirlev janablarının varətkan siyasətinin nəticəsidir. Bu gün Özbəkistan öz səhər çəgərəsindən daha çox Orta Asiyada, bəlkə də dünyada tanınmış bir dövlətə çevrildi. Bunun bu məni sevindirədi. Ondan bittəsi də şövkənd millə və janab oğullarının yüksək mənbərlərdə həm yüksək yerlərdə İslam sivilizasiyə gəbərdiyi etibar və İslamə birdiyi qiymət və İslam, və islam hmm. haqqında İslamofobiya qarşı apardığı siyasi vuruş hmm. və ekstremizmə və ondan çıxışı bəhtində BMT-də çıxış bəhtində o İslam e, sivilizasyonu hakkında İslam hakkında kafir deyişlerini bir eee tebliğ ettik ondan keyin ve bugün də bu e, İslam özgürlük, dostluq, baradarlıq dini kimi bu gənənini deyib bu günləri onun e, niyyətini yerinə yetirdik və bu günləri biz e, burada iştirak etdik bu konfransda. Bu konfrans onun himayədarlığı ilə bu konfrans ötdü və xoxlu dünyanın əksər dünyada tanınmış dövlət arbabları bu şirdə iştirak qladı və bu ə, Özbəkistanın İslamğa və dünyada şülkə belərgən hissəcikə çox böy baho verədi. Ə, və mən şunun üçün minnətdarlığımı bildirəm ki Allah təala şunun tək və dualar qılım ki Allah təala bilərik şunun dedik uluq varlar nəsib xilgən və bunların ədrini bilməliyik. Çünki mən özüm müharibə görən və işğalda buğən torpaqları, Azərbaycanın torpaqları işğalda boldu və bil müharibə nimə boğanın yaxşı biləmiş və Heydər Əliyev janabları gəldi və onun siyasi davamçısı İlham Əliyev janabları bu günləri Azərbaycanda rəhbərlik etdi. Və bununla birbaşa Türkiyə dövlətlərinin liderləri ilə yaxından tanışlıq və yaxından qardaş buluşu, münasibətlərin yaxşı buluşu bu ıı, bu beytdə bu dövrdə Azərbaycan bunu gördü. Çünki bunun bir rəmziyəm Uluğbey adına bir mədrəsənin, yəni məktəbinin özbekistan tərəfindən Azərbaycan işğal olunmuş Filzoli də ə, çox böyük bir qədər bir elm ocağı və onu özbekistan tərəfindən, özbekistan rəhbəri tərəfindən Azərbaycan xalqına hədiyyə qılışdı. Bu iki dövlət arasında bu yəni münasibətlərin bir rəmzidir. Və bunun çünündə bir din xadimləri həm şurada əlaqələrimiz buda yüksək bütün səviyyədə əlaqələrimiz var, həm də dini idara ilə də xalq nazır janabları mufti həzadələri ilə və onlarla aldığım ki muftilər ilə Allah rəhmət xüsun onları onlar ilə də əlaqələrimiz yaxşı bu gün və bu gün də bu əlaqələr davam etməkdə. Ben, elbette ki şunun için bir daho kelajakda e, ham umid ki Özbekistan bu qo'radigan ishlari chunki o'zbekistonni o'zbek e, halkının zatında bir büyüklük var. buyuklik bor kattalik ve va ve var. Ve onun için de uni shu nimada ko'rinadi buyukligi bu buyuklik amir temurni rahbar bo'lishi undan keyin alisher navoiy kimis she'riyotim bo'lgani e, ibn sino kimi ulug'bek kimi insonlarning bu to'rpoqlarni va boshqalari albatta ko'p buxoriy samarqandni ko'p olimlarim u to'rpoqlarni yetishtirishi bor va bugun alloh taolo bizga və mən ölmürəm ay tamam bir vətəndaş kimi, yəni Özbəkistanlı kimi, Allahutaala biləyə, eee, rəhbər kimi Şövket Mirlev janablarına nəsib etgən. Allahutaala bütün rahbarlari saqlasin O jumladan həm Azərbaycan rəhbərini, dövlət rəhbərini, həm o'zbekiston dövlət rəhbərini Allah taolo saqlasin Onlara yori yardımçı olsun, o'zbek xalqiga Azərbaycan xalqiga Allah taolo yor yardımçı olsun. İslam dini tinçlik, ezgulik deb aytılıbdı. bir qisqa jumlada nima deyish mumkin bugungi anjumanning mohiyati Bu mahiyyət ondan ibarətdir, faqat Bu e, burdu aidkən nərsələri biz insanların qəlbiyə insanların həyatında e, yaşayışıq ötkəlişimizdir. Onun üçün burda o buğan iştirak edən insanlar qəfrdi və bu qəfrgən nərsələri inşallah gələcəkdə öyləyəm ki biz nəfaqət Özbəkistanda və onun chunki u butun islom olamiga buni inshaalloh targ'iamiz tashakkur aytamiz ellik yil o'tgan bo'lsada o'zbek tilini unutmagan mana shunday buyuk shaxslar bugun o'zbekistonda katta bir anjumanda mehmon bo'lib turibdilar albatta sizga tashakkur aytamiz bizning efirlarni kuzatib borishda davom eting